Təhsilin inkişafı hər bir ölkədə inkişaf konsepsiyasının mühüm tərkib hissəsidir. Azərbaycan da bu ölkələr sırasındadır. Ölkəmizdə son illərdə təhsilin inkişafı ilə bağlı həyata keçirilən tədbirlər deməyə əsas verir ki, Azərbaycan öz gələcəyini daha etibarlı və inamlı görmək əzmindədir. Sumqayıt şəhərində fəaliyyət göstərən təhsil ocaqları da bu inkişafa öz töhfələrini verməkdədir. 25 nömrəli tam orta məktəbdə şagirdlərə tədris olunan fənlər yüksək səviyyədə öyrədilir. 2017-2018-ci dərs ilində məktəbi bitirən 46 məzundan 42-si ali məktəblərə sənəd verib, onlardan 38-i müxtəlif universitet və kolleclərə qəbul olub, 15 nəfər 500-dən yuxarı, 4 şagird isə 600-dən yuxarı bal toplayıb. 2018-2019-cu tədris ilində 82 nəfər 1-ci sinif şagirdi məktəbə qədəm qoyub. Bugün Azərbaycanda təhsilə qayğı ən yüksək səviyyədədir. Bu sahədə həyata keçirilən hər bir islahat ilk növbədə Azərbaycanın xoşbəxt gələcəyinə hesablanıb. Hazırda Azərbaycan məktəblərinin 90%-dən çoxu kompüter və digər informasiya kommunikasiya texnologiyaları avadanlıqları ilə təchiz edilib. Ölkəmizdə son 15 ildə məktəblərin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində də mühüm işlər görülüb. Ölkəmizdə təhsilin müasirləşdirilməsi və problemlərinin mərhələli həlli, savadlı kadrların hazırlığı, inkişaf etmiş dövlətlərin bu sahədəki təcrübəsinin mənimsənilməsi, ümumtəhsil məktəblərində kompüter və informasiya texnologiyalarının geniş tətbiqi məsələləri Prezident İlham Əliyevin diqqət mərkəzindədir. 2 nömrəli tam orta məktəbdə dövlətin təhsilə göstərdiyi diqqətdən bəhrələnib. Yeni tədris ilində şagirdlər bütün lazımi avadanlıq və inventarlarla təchiz olunub. Bütün bunlar bir daha əmin olmağa əsas verir ki, müasir Azərbaycan təhsili özünün zəngin mütərəqqi ənənələrinə, milli mənəvi və ümumbəşəri dəyərlərə, beynəlxalq təcrübəyə əsaslanaraq daha da inkişaf edəcək. Çünki qazanılan bütün nailiyyətlər məhz ümummilli lider Heydər Əliyevin ideyalarından güc alır. 2 nömrəli tam orta məktəbdə aparılan sistemli iş, məqsədyönlü fəaliyyət, gənc nəslin vətənpərvərlik ruhunda tərbiyə olunmasına, qloballaşan dünyada ölkəmizi layiqincə təmsil etməyə qadir vətəndaş yetişdirilməsinə öz layiqli töhfəsini verməkdədir. Təhsilin məzmununun yeniləşməsinə xüsusi diqqət yetirilir. Bildirək ki, ötən tədris ilində məktəbi 56 məzun bitirib, onlardan 33 ali məktəblərə sənəd verib, 26 şagird tələbə adını qazanıb, 1 nəfər 600-dən yuxarı bal toplayıb. 2018-2019-cu dərs ilində 90 şagird 1-ci sinifə qəbul olunub. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.